Dostlar, Rəna, Mijitin həm onlara otluq salamlar bulsun. Şincan güzel çıray şorlu çəkçilikdi. Qaydarlıqıdaki Qayarda sən namidiki nashem arqılıq sizlərinin yeni bir qətim didarlaşqalıqımdın. Çin kolumdun korsan bulu vatımən. Müşü pürsətdə minin nashlarımı yaxdırıb anlar kilo atqan və minin kullanan qambati əzizlərimgə yeni bir qətim rəhmətim yetimə rəhmət siləyə. Həm yana mini ısçıl sürdü kullab kilo atqan Şincan güzel çıray şorlu çəkçilikdi. Lideri Nəziyə xanımqa Çin kolumdun rəhmət yetimə rəhmət edə. Onun başqa bu şirket Şincan bazarına ilik kirgen Koreya dağlıq məhsulatlarından Koreya mina doktor kiri asraş məhsulatları, oroy çaş asraş məhsulatları, insizlarlar hürmet yürüyüşteki katarlıq Koreya'daki dağlıq məhsulatlarda hem bu məhsulatlarının özel çikili mağayını işiltip geldim, işiltip ilimini köydüm. Bu şu fırsatta bizim güzellikli sevgi çıkanın kullarımızla bu məhsulatlarını işiltip yakışını tezgiyen kurmak dilerim. Ahırsa da hem onlarla kirin salarlıklı hoşallık ve ahmetler bileymen ve yar olsun.